Tutsika və Slavik Qafqazov Qubeyan Babil başa qapıya zərbəyə ama Şahin Zəkiyev bütün mövqə seçmişdi və topa ilə keçirib. Şahin Zəkiyevdən ilhamlı çıxış və top ələ keçirir. Bacarmadı və Şahin Zəkiyev güclü yaxşı bağlayır. Oynadı. Şəhriyadan ötürmə Ağmal Adamazanov. Cənub Elaşası daxil edir. İki bucaq altında zərbə ama Şahin Zəkiyev güclü yaxşı bağlamışdır.